إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد daxilin salih olmasının təzahürlərini götürdüyü, sonra səmərlərini götürdüyü, inşallah indi isə səbəblərinə başlayırıq. Yəni, insanın daxilinin salih olmasının səbəbləri. Allah Teala öz lütfü və mərhəməti ilə əgər qulunda sadiqlik, doğruluq görərsə, yəni daxilini islah etmək üçün, o qarışıqlıqlardan təmizləmək üçün və bu işdə hərisliyində doğruluq görərsə, Allah Teala o qulunu qəlbini islah etmək üçün vasitələrə müvəffəq edər və onu əldə etmək üçün buna yardım edər. Vasitələrdən birincisi dua etməkdir. Allahın qarşısında İcabət saatlarında, duaların qəbul olunan vaxtında daxilin salih olması üçün, islah olması üçün yalvarmaqdır. Və həmçinin fəsadın aradan qalması, qalxması üçün, təmizlənməsi üçün dua edərək yalvarmaqdır. Və bu vasitədə qəlbin islahı üçün ən böyük vasitələrdən biri sayılır. Belə ki, qəlblərə sahib olan və qəlbləri sabit edən və fəsadını aradan qaldıran yalnız Allahdır. Allah Teala qəlbləri çevirəndir. Və qəlblərə iman və yəqini lütf edən odur. Və buna görə də möminin üzərinə düşən, vacib olan, tək olan Allaha yönəlməsidir və bunu tək olan Rəbbindən istəməsidir. Allah Teala'nın sabit etdiyi kimsə sabit qalır. Yalnız onun qoruduğu kimsə qorunur. Allahın müvəffəq etdiyi insan müvəffəq olur. Məhzul isə, yəni məhrum insan isə Allah Teala'nın yardımını kəsdiyi insandır. Mutarrif İbn Abdillah İbn Şixir Rahimullah deyir ki, xeyirləri özündə əhatə edən işlər haqqında düşündüm. Və gördüm ki, xeyirlər, oruç, namaz, bunlar hamısı Allahın əlindədir. Və Allahın əlində olanı da ondan istəmək lazımdır ki, sənə versin. Və ona görə nəticə olaraq o nəticəyə çatdım ki, xeyirləri özündə əhatə edən duadır. Və bu da Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləmin hədiyi, yəni yolu idi. İnsanlar içərisində imanı ən kamil olan, ən doğru yolda olan hidayət və nur rəsulu, bununla yanaşı çox vaxt Allahdan hidayət istəyərdi, doğruluq, müvəffəqiyyət istəyərdi və qəlbinin sabit olmasını, salamat olmasını, islahını və çirkabdan təmizlənməsini Rəbbindən istəyərdi və həmçinin ona tabi olanlar, onu sevənlər və onun yolunu gedənlərin halı da belədir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin ən məşhur dualarından keçir ki, Allahümme musarrifəl qulubi sarrif qulubənə alə taatik. Allahım, qəlbləri çevirən qəlbimizi itaətinə çevir. Və başqa duasında deyir ki, Allahümme ehdini və səddidini. Allahümme inni əsəlükəl hudə və sədəd. Allahım, məni hidayət et və mənə sədad ver. Yəni, doğru əməllərə, doğru işlərə müvəffəq et. Mən səndən hidayət və sədəd, yəni doğruluq istəyirəm. Və həmçinin
Başqa duasında deyərdi ki, Rabbi təqəbbəl tövbəti, ey Rabbi, mənim tövbəmi qabul et. Vaqsil həvbəti, günahımı sil. Və əcib dəvəti, duamı qabul et. Vəhdi qalbi və qəlbimi hidayət et. Və səddid lisani və dilimi doğrult. Və səbbit hüccəti və hüccətimi, dəlilimi möhkəm et. Vəslul səximətə qalbi və qəlbimin qatılığını aradan qaldır. Və həmçinin əhatəli dualarından birində də keçir ki, Allahumma aslih li diniyəlləzi huva ismatu əmri. Allahum mənim dinimi islah et. Hansı ki, mənim işimin qorunması dinimə görədir. Və aslih li dünyayəlləti fihə məaşi. Mənim məişətim, yaşayışım olan dünyamı səhmənə sal. Və aslih li axirətiyəlləti fihə məadi. Və mənim qayıdış yerim olan axirətimi səhmənə sal. وَجْعَلْ الْحَيَاةَ زِيَادَةً لِي فِي كُلِّ خَيْرٍ Həyatı hər bir xeyri etməyə, artırmağa vəsilə et. وَجْعَلْ الْمَوْتَ رَاحَةً لِي مِنْ كُلِّ شَرٍ Və ölümü də hər bir şərdən bir rahatlıq et. Və bu dua haqqında alimlər deyir ki, əgər duaların qabul olunan vaxtına təsadüf etmişsənsə və həmçinin vaxt daralıbsa, yəni bu duanı et, çünki bu dua əhatəlidir. İnsan bu duada həm dinin qorunmasını, həm dünyasının qorunmasını və həmçində axirətinin də səhmana düşməsini Rəbbindən istəyir. Digər duasında yenə Peyğəmbər s.ə.v. deyərdi ki, Allahım həbbi bilinəl iman, Allahım imanı bizə sevdir. Və zəyyinhu fi qulubinə, onu qəlbimizdə bəzə, gözəlləşdir. Və kərrih iləyinəl küfrə vəl füsuqə vəl əsiyən və cəalnə minəl raşidin. Küfrü, fasikliyi və asiliyi bizə pis göstər və bizi doğru yolda olanlardan et. Və həmçinin digər duasında Allahümə zəyyinə bi ziynətil iman. Allahım bizi iman ziynəti ilə ziynətləndir. Və cəalnə hudətən muhtədin və bizi doğru yolda olub, doğru yolu göstərənlərdən et. Allahümə inni əsəlükə təbətə fil əmr. Bu başqa duadır. Allahım İşdə sabitliyi səndən istəyirəm. Vəl əzimətə alə rüşd. Və doğru yolda qətiyyət istəyirəm. Və əsəlükə şükrə nimətik. Sənin nimətinə şükr etməyi səndən istəyirəm. Və hüsnə ibadətik və gözəl ibadəti səndən istəyirəm. Və əsəlükə qalbən səlimə. Səndən salamat qəlb. Və lisənən sadiqə və doğru dil səndən istəyirəm. Və əsəlükə min xeyri mə tə'ləm. Sənin bildiyin xeyirlər səndən istəyirəm. Və əudu bikə min şərri mə tə'ləm. Sənin bildiyin şərlərdən sənə sığınıram. Və əstəğfirukə limə tə'ləm. Sənin bildiklərindən bağışlanma, səndən bağışlanma diləyirəm. İnnəkə əntə əlləmul qoyub. Həqiqətən sən bütün qeybləri bilənsən. Və bu birinci vəsilə oldu, birinci səbəb. İnsan qəlbini islah etməsi üçün duadır. İkinci vasitə, qəlbin islahı üçün ikinci vasitə Allah Taaləni tanımaq, Allahı təzim etmək, Allah Taaləni sevmək, ad və sifətlərini, uca adlarını, gözəl adlarını və uca sifətlərini bilərək Allahı sevməklə olur. Bu ikinci vasitədir və xüsusən də adlar içərisində Əs-Səmiə. Hər şeyi eşidən, Əl-Basir, hər şeyi görən, Ər-Raqib, nəzarət edən, Şəhid, hər şeyə şahid olan, bilən, görən, bu mənalar özündə əhatə edir. Əl-Azim, əzəmətli olan, Əl-Kəbir, böyük olan, Əl-Xəbir, hər şeydən xəbərdar olan, Əl-Ər-Rahim, Əl-Əziz, Əl-Rahman, Əl-Rahim, Əl-Zahir, Əl-Batin, Əl-Ğani, Əl-Kərim. Yəni, bu adları bilmək, insanın qəlbinin islahına səbəb olur. Yəni, insanın qəlbində Allah qorxusu, ümid, sevgi, təzim və Allahı ucaltmaq yaradır və həmçin təvəkkül yaradır, təslimiyyət yaradır Allahın əmirlərinə. Yəni, bu adları bilmək. İbn-i Qeym rəhməullah buyurur, فَإِنَّ اللّٰهَ جَلَّ تَنَاؤُهُ وَتَقَدَّسَتْ أَسْمَاؤُهُ اِذَا أَرَادَ أَنْ يُكْرِمَ عَبْدَهُ بِمَعْرِفَتِهِ وجمع قلبه على محبته شرح صدره لقبول صفاته العلى وتلقيها من مشكات الوحي. Əgər Allah Taala
bir quluna özünü tanımağı və qəlbini sevgisinə yönətməyi ikram edərsə, onun köksünü, uca sifətlərini qabul etmək üçün açar və bunları da vəhiydən alar. Və idə varadə aleyh şeyu minhə, o vəhiydən, yəni Quran və sünnədən bu barədə bir şey gəldiyi zaman onu qabul edər. Razılıqla onu qabul edər, təslim olar və həmçinin ona boyun əyər. Və bununla onun qəlbi nurlanar, köksü genişlənər. Və həmçinin qəlbi sevinç və sevgi ilə dolar. Və leysət həcətul ərvahi qaddu ilə şeyin azam minhə ilə ma'rifəti bəriihə və fatirihə. Yəni, ruhların ən böyük ehtiyacı yaradanı tanımağa olan ehtiyacdır. Ən böyük ehtiyac. Bundan başqa ehtiyacı yoxdur. Və məhəbbəti və zikri və iftihacı iləyhi. Ona olan, onun sevgisinə, onu zikr etməyə və dilini onunla, onu zikr edərək islaq etməyə ehtiyacı vardır. Və taləbul vəsilə iləyhi və zülfə indəhu və lə səbilə ilə hədə illə bi ma'rifəti əvsafihi. Və həmçinə ona yaxınlaşmaqdır və ona yaxınlaşmaq üçün də onu tanımaqla olur. Vəsflərini və adlarını bilməklə olur. Və kulləmə kənəl abdu bihə ələm. Yəni, insan nə qədər Rəbbini yaxşı tanıyarsa və bir o qədər də ona yaxın olar. Və kulləmə kənə ləhə ənkar kənə billəh əchəl. Və nə qədər insan o adlardan uzaq olarsa, tanımazsa və bir o qədər də Allah barəsində cahil olar. Uzaq olar. Və başqa bir yerdə yenə İbn-i Qeym rəhiməullah buyurur. İlmul abdi bi təfərrudi Rabbi Teala bi durri və nəf'i və l-ata və l-mənə. Yəni, insanın bilməsi ki, zərər, mənfəət, vermək, qarşısını almaq, yaratmaq, ruzi vermək, diriltmək və öldürmək bu tək olan Allaha aiddir. Və bu insanda daxilən təvəkkül ibadətini yaradır. Və ləvazimü təvəkkül və thəmaratu zahirə və təvəkkülün yeri qəlbdir və təvəkkülün gərəkdirdiyi səmərələr də zahirdə ortaya çıxır. Və həmçinin buyurur ki, insanın bilməsi ki, Allah-u Teala hər şeyi işidəndir, hər şeyi görəndir, hər şeyi bilir, heç bir şey Allaha gizli qalmır, göylərdə və yerdə zərrə qədər Allaha gizli heç nə yoxdur. Və Allah-u Teala hər bir gizlini bilir. Allah-u Teala gözlərin xain baxışını bilir və sinələrdə gizlənəni bilir və bu insanda nə yaradır? Dilini qorumaq, əzalarını qorumaq, qəlbdə olan fikirlərini qorumaq. Yəni, qəlbdə artıq Allahın razı qalmadığı fikirləri qəlbinə yerləşdirmir. Və həmçinin əzalar da Allahın sevdiyi və razı qaldığı işlərə yönəlir. Və daxiləndə insanda bir həya yaradır. Və həmən həyada, həya sayəsində insan haramlardan və çirkin işlərdən çəkinir. Və sonra yenə bu davam edir və buyurur ki, insanın Allahın zəngin olmasını, qani olmasını, Allahın səxavətini, kərəmini, ihsanını, rəhmətini bilməsi isə insanda geniş ümid yaradır. Və bu insanda zahirən və daxilən qulluq ortaya çıxardır. Yəni, insanın Rəbbinə olan, Rəbbini tanımasına görə və bu barədə olan elminə görə. Və kədəlikə mə'rifətü bi cəlalillahi və azaməti. Və həmçinin Allah-u Teala'nın cəlalını və əzəmətini, izzətini bilməsi insanda mütülük, təvazökarlıq və sevgi yaradır. Və tüthmiru ləhul tilkəl əhval əlbatinə ənva'a minəl uudiyyə. Yəni, bu insanda həmçinin müxtəlif növ, həm daxili və zahiri ibadətlər yaradır, ortaya çıxardır. Yenə üçüncü bir yerdə buyurur, Allahın ad və sifətləri ilə Allaha ibadət etmək haqqında. Ona gəlir ki, Allahın adları ilə ibadət etmək. Məsələn, Allahın adlarından Əl-Əvvəl, Vəl-Əxir, Vəl-Zahir, Vəl-Batın adlarıdır.
Ve te'abbud bihâzil esmâ rütbetâni. Yani bu adlarla Allah'a ibadet etmeyin iki mertebesi vardır. Birinci, en teşhedel evvaliyyete minhu te'ale fi kulli şey. Yani sen artık her bir şeyde Allah'ın en birinci olmasını şahitliği edirsen. Vel ahiriyete ba'de kulli şey. Ve en son olmasını şahitliği edirsen. Ve aynı zamanda vel ulu vel fevki. Yani Allah-u Teala'nın her şeyden yukarıda olmasına şahitliği edirsen. Vel batın ise her şeyden sana yakın olmasını şahitliği edirsen. Fel mahluku yahcibu mislehu amma huve duneh. Gösen mahluk eledir ki onun karşısına alan şeyler vardır. Feyasır hacı beyne ve beynel mahcub ve Rabbu Celle Celaluhu leyse duna şeyin akrab ileyhine halku minhu. Ama Allah'la kiminse karşısında bir perde yoktur. Ve Allah'tan insana daha yakın olan yoktur. Ve ikinci mertebesi ise, yani bu birinci ele bir ki elme gayedir. İkinci ise bu her bir adın gerektirdiği formada insanın Allah'a ibadet etmesidir. فَيُعَامِلُ سَبْقَهُ تَعَالَى بِأَوَّلِيَّتِهِ لِكُلِّ شَيْءٍ وَسَبْقَهُ بِفَضْلِ وَأَحْسَنِ الْأَسْبَابِ كُلَّهَا بِمَا يَقْتَضِي ذَلِكَ مِنْ اِفْرَادِهِ وَعَدَمِ الْاِلْتِفَاتِ اِلَى غَيْرِهِ وَالْوُثُوبِ سِوَاهُ. Demek insanın artık bilende ki Allah Teala birinci olmakta her şeyi kabaklayıp Allah'tan birinci hiç ne yoktur. Ve hemçinin lütf ve ihsan, yani bunun sebeplerinde en birinci yine Allah'tır. Ve bu neyi gerektirir insanda? Allah'tan başkasına yönelmemeyi ve Allah'tan başkasına bel bağlamamayı ve Allah'tan başkasına tevekkül etmemeyi gerektirir. Sonra Allah'a el-ahir adıyla ibadet edirsen. Ben tec'ale vahdehu gayeteke lleti la gayete leke siva. Demek el-ahir adıyla senin Allah'a ibadet etmeyin yalnız ona gayenin olmağındır. Yani ondan başka senin gayen olmamalıdır. Ve bundan arkada senin talep ettiğin bir şey olmamalıdır. Fekeme intihat ileyhil avahir. Bütün sonlar ona çatırsa, onda kurtarırsa ve kana ba'de kulli ahir. Allah Teala her sonuncudan sonradır. فَكَذَلْكِ اِجْعَلْ نِهَيَتَكِ اِلَيْهِ ve sen de öz sonunu ona taraf yönelt. فَاِنَّ اِلَى رَبِّكَ الْمُنْتَهَى bütün sonlar, kaydış yeri onadır. اِلَيْهِ اِنْتَهَتِ الْاَسْبَابُ وَالْغَايَةِ sebepler ve gayeler ona taraf kurtarmıştır. فَلَيْسَ وَرَاءَهُ مَرْمَا يُنْتَهَى اِلَيْهِ ondan arkada insanın yönelecek, kurtaracak bir şey yoktur. Vakat takaddeme tembih ala zalike ve ala ta'abbud bismi zahir. Artık bu barada götürülmüştü. Allah-u Teala'nın zahir adıyla Allah'a ibadet etme hakkında. Emme ta'abbud bismil batın. O ki kaldı. Allah'ın batin adıyla Allah'a ibadet etmek. Fe ida şehitte ihatatu bil avalim. Yani artık sen bilende ki Allah-u Teala bütün kainatı ehate edir. Ve bununla yanaşı Allah-u Teala kula yakındır. Ve zuhur bavatini lehu bütün gizliler onun için aşkardır. Ve ennehu la şey'e beynehu ve beyneha onunla Allah arasında gizli olan hiç ne yoktur. Fe amelu bi muqtada zalika şuhud. Yani insan bunu bu ilmiyle, bunu bilmesiyle, bunun gerektirdiğiyle Allah'la Allah'a ibadet edir. Ve ona göre diyor sen artık bunu bildikten sonra sen dahilini temizlemelisin. Fe innehu indehu alani çünkü senin dahilin onun için bir aşkardır. Ve aslih lehu gaybek ve o teklikte gaybde olmak yani gayb yani gizlinde olmağını ıslah et fe innehu indehu şehada çünkü o bütün gizlinler Allah için yani aşkardır ve sen dahilini temizle fe innehu indehu zahir çünkü o da senin dahilinde zahirdir. İz İbn Abdüsselam rahimullah der ki fehmu maani esma'illahi subhanahu azza ve celle vesilatu ila muamalati bi temaratiha min al-khawf ve'r-raca ve'l-mahaba. Allah Teala'nın adlarını bilmeyin manalarını bilmek, başa düşmek onun semereleri olan korku, ümit, sevgi ve tevekkülle Allah'a ibadet etmeye bir vesiledir. Ve hemçin bunun diğer vasiteleri vardır. Ve Sa'di rahimehullah buyurur.
İnnel imane bi esmaillahi husna. Ayetan Allah Teala'nın ad ve sıfatlarına insana iman getirmesi ve bu adların özünde ehate ettiği tevhidin 3 növünü bilmesi. Rububiyet tevhidi, uluhiyet tevhidi, ad ve sıfatlar tevhidi. Bunlar imanın ruhudur. Əslidir və qayəsidir. Yəni, insan nə qədər Allahın adlarını daha çox bilərsə, sifətlərini bilərsə və bir o qədər də imanı artar və yəqini güclənər. Və burada vasitələrdən gətirir ki, islah bi ba'd nəməzid, bəzi nümunələr olaraq, hansı ki onlar Allahı tanımışlar, Allahın adlarını bilmişlər və Allah Taala'ya o adların gərəkdirdiyi mənalarla Allah'a ibadət etmişlər. Və onların əsərləri daxillərini izhar, yəni islah etməkdə ortaya çıxmışdır. Həm də zahirini. Muaz ibn Cəbəl radiyallahu anhunun ölümü gəldiyib zaman deyir ki, unzuru və asbahnə. Baxın, deyir, sabahladıq mı? Yəni, baxın, gecə vaxtıdır. Baxın, səhər açılıb mı? Və ona gələrək deyirlər ki, hələ yox. Fəqalə unzur, yenə müəyyən vaxtdan deyir, baxın, sabahladıq mı? Fəutiyə fəqilə ləhu, yenə gələrək deyirlər ki, hələ yox. Hətta utiyə fi ba'di dəli fəqilə qədər. Sonra gəlib deyirlər ki, bəli, artıq fəcir doğmuşdur. Ona işləndə deyir ki, qalə əuzu billəhi min leylətin sabah və ilən nar. Və deyir ki, səhəri cəhənnəmə aparan, cəhənnəmə olan gecədən Allaha sığınıram. Mərhəbən bil məvti mərhəbə. Ölümü salamlayır, xoş gəldin deyir. Zəirun məğib, yəni qeybdə olan bir qonaq idi. Həbibun cə'lə fəqə və ehtiyac vaxtında gələn bir dost. Allahümə inni kuntu əxafuq. Allahım, mən səndən qorxurdum. Fə ənəl yəvmə arcu. Bugün isə sənə ümid bəsləyirəm. Allahümə inneki tə'ləm ənni ləm əkun uhibbu dünya və tuləl bəqə fihə li cəril ənhar. Allahım, sən bilirsən ki, mən dünyanı orada qalmaq üçün, orada çaylar axıtmaq üçün sevməmişəm və yaxud ağaclar əkmək üçün sevməmişəm. Lakin dünyanı sevmişdim, isti günlərdə, uzun isti günlərdə susuz qalmaq üçün və gecə saatlarında ibadətə qatlaşmaq üçün və alimlərin yanında zikir halqalarında diz çökərək oturmaq üçün sevmişdim. Həmməd ibn Sələmə Sufyan Əs-Səvrini ziyarət edir və Sufyan deyir ki, Yə Əbə Sələmə, ətər Allaha yağfir limitli. Deyir ki, ey Əbu Sələmə, nə deyirsən, Allah Teala mənim kimisini bağışlayarmı? Və Həmməd deyir ki, Vallahi, ləv xuyyirtu beynə mühasəbəti illəhi iyyaya və beynə mühasəbəti əbəvay, ləxtərtu mühasəbəti Allah. Deyir, Allaha and olsun ki, əgər mənə seçim verilsə, yəni qiyamət günü, məni Allah mı hesaba çəkəcək, yoxsa valideynlərim? Mən deyir, Allahın məni hesaba çəkməsini seçərəm. Çünki Allah Teala mənə öz valideynlərimdən daha rəhimlidir. Hümeyd Ət-Tavil Süleyman ibn Aliyə deyir ki, mənə moizə et. Və qalə ləyin kuntə idə asayt Allah xaliyən danantə ənəhu yaraq ləqəd iştərətə alə əmrin azim. Deyir ki, əgər sən təklikdə günah etdiyin zaman düşünürsənsə ki, Allah Teala səni görür, artıq böyük bir işə cürət etmisən. Əgər yox, düşünürsənsə ki, Allah Teala səni görmür o günah etdiyin zaman, artıq küfür etmisən. İbn-i Xabiq deyir ki, mənə Hüzeyfə Əl-Mər'aşi belə dedi. Deyir, insan bu dörd şeylədir. İki gözü, dili, havası və qəlbi. Fəndur aynəyəkə, lə təndur bihimə ilə mə lə yəhillü lək. Sən gözlərinə bax. Gözlərinə diqqət yetir və gözlərinlə sənə halal olmayan bir şeyə baxma. Və dilinə diqqət yetir, dilinlə Allah-u Teala'nın sənin qəlbində əksini bildiyi bir şeyi demə. Vəndur qəlbək, lə yəkun fi qillun və lə dəğəlun alə əhədi minəl muslimin. Və qəlbinə diqqət yetir və qəlbində müsəlmanlardan heç birinə qarşı kin, küdurət olmasın. Vəndur ilə havak və öz nəfsi istəyinə bax. Lə təhvə şeyən yusqidullah. Allahı qəzəbləndirən bir şey istəmə, meyl etmə. Fəmə ləm təkun fiyik.
هذه الأربع خصال فالرماد على رأسك. Eğer bu hisler, bu dört şey sende olmasa başına kül olsun. Hatim al-Aslam diyor ki Te'ahed nefske fi thalath. Yani üç yerde öz nefsini aktar. İza amilte fezkur nazar Allah ileyk. Amel ettiğin zaman Allah'ın sana olan bakışını hatırla. Ve izâ tekellemt fezkur sem'allâhi mink. Danıştığın zaman Allah'ın seni işitmesini hatırla. Ve izâ seket fezkur ilmallâhi fîk. Ve sustuğun zaman Allah'ın seni bilmesini, senin halını bilmesini hatırla. Hatib-i Bağdadi rahimehullah der ki Enban el-Cevheri, Cevheri bize haber verdi. O da Merzebani'den der ki haddethena Ahmed ibn Muhammed ibn İsa, haddethena Abu al-Ayna, قال حدث أبو العينة ve o da der ki Abu al-Ayna bize böyle danıştı. قال لما حج المهدي دخل مسجد رسول الله صلى الله عليه وسلم فلم يبقى أحد إلا قام إلا ابن أبي ذئب. Ve o hac ettiği zaman Peygamber sallallahu aleyhi ve sellem mescidine gelir. Ve onu gören herkes ayağa kalkır. İbni Ebidi'den başka. O da alimlerden olur. Fekalehu Musayyib ibn Zuhayr kum hada emirul müminin. Musayyib ibn Zuhayr der ki kalk, bu müminlerin emridir. Yani bu mescide gelen. Fekale inneme yakumu nasli rabbil alemin. O da der ki alim insanlar alemlerin Rabbi için ayağa kalkır. Fekale Mehdi. Mehdi der ki ona tohumma. Başımda olan diye tükler biz durdu. Ve kâle İbrahim el-Eş'as. İbrahim el-Eş'as der ki "Mâ râitu ahaden kâne Allahu fî sa'âda min el-Fudayl." Yani Fudayl ibn İyad rahimehullah'tan daha kalbinde Allah korkusu büyük olan bir kimseni görmedim. Yani izâ zekerallâh ev zükir indehu ev semi'a el-Kur'an zahara bihi el-havf ve'l-huzn. O Allah'ı zikrettiği zaman veyahut da onun yanında zikrolunduğu zaman, Kur'an eşittiği zaman onda korku ve keder hissolunardı. وَفَادَتْ عَيْنَاهُ وَبَكَى ve gözlerinden yaş akar ve ağlayardı. Hatta يَرْحَمَهُ مَنْ بِحَضْرَتِهِ ve etrafında olanlar diye ona rahmederdiler. Ma'mar, o da Eyyub'dan, o da Nafi'den, o da başkasından rivayet ederek اَنَّ رَجُلًا قَالِ İbn-i Umar radiyallahu anhüme bir kişi İbn-i Umar radiyallahu anhüme deyir ki ya hayran nas av ibn-i hayran nas ey insanların hayırlısı veyahut İnsanların hayırlısının oğlu. Ve kâle mâ ene bi hayrin nâs ve lâ ibni hayrin nâs. Ne ben insanların hayırlısıyım ne de insanların hayırlısının oğluyum. Ve lâkin abdun min ibadillah. Lakin ben Allah'ın kullarından birisiyim. Arcullâha ve ahâfu. Allah'ı ümit besleyir ve Allah'tan korkuram. Vallahi len tezâlu bir racu hattâ tuhlikûh. Vallahi siz böyle insanlarda böyle devam etseniz nihayettir onu helak edirsiniz. Onu helak edirsiniz. Bu ikinci vasıta oldu. Birinci vasıta dua, ikinci vasıta Allah Teala'nın ad ve sıfatlarını bilmek. Vaktimiz var mı? Sıfayetle ne? Üçüncü vasıta ise arzunun kısa olması. Dünyaya bağlanmamak, bağlanmamak ve daima ölümü hatırlamak, ahir günü hatırlamak, ahiret gününü ve Allah'la görüşmek için hazırlaşmak. Bu ona göredir ki kalpleri en çok bulandıran ve insanın dahilini körleyen dünyaya bağlanmasıdır. Ahiretten gafil olmasıdır. Çünkü insan kalbi dünya sevgisiyle dolarsa, dünyanı ahiretten üstün tutarsa, artık mucizeler o kalbe yer tapmır. Nesiyetler o kalbe təsir etmir. Ve artık o kalbe afatlar, xestelikler yüz verir, nihayet o kalbi bulandırır. Ve artık zulmet karanlık içerisinde olur. Ne yaxşını bilir, ne de pisi inkar edir. Yalnız havasına, nefsi isteğinə uygun gelenden başka. Artık dünya onun məqsədinə çevrilir. Dünyaya göre həsəd aparır. Dünyaya göre kin kudurat edir. Ve ona göre xəsisliyə edir.
ona göre sevir ve nifret edir. Ve dünyaya göre kederlenir, dünyaya göre fərəhlənir. Ve bu da insana xəstəlik olarak ve kalbinin helak olması ve daxilinin körlanması olarak kifayet edir. Ama bunun əksi isə nə vaxt ki insanın qəlbi ölümü xatırlamaqla və ondan sonraki işlərlə, ahiret məsələləri ilə dolarsa, dünyadan uzaqlaşar, fani dünyanın bərbəzəyindən uzaqlaşar və onda artıq qəlb təmizlənir, nurlanır və insanın daxili islah olur və bu da sahibi üçün həm dünya və həmçində ahiret səmərlərini ortaya çıxardır. Abu Darda radiyallahu anh deyir ki, Mən əktərə diklər məvd qallə fərəhuhu və qallə həsədu. Yəni kimdi ölümü çox xatırlayarsa, onun fərəhi də azalar və onun həsədi də azalar. Lakin bu insan üçün necə tamamlanır? Dünyaya bağlanmaması və ahirətə yönəlməsi. Və bu barədə İbn-i Qeym Rahimullah cavab verərək buyurur ki, لا تتم الرغبة في الآخرة إلا بالزهد في الدنيا ولا يستقيم الزهد في الدنيا إلا بعد نظرين صحيحين. Allah'a olan rəğbət dünyaya bağlanmamaqla tamamlanır. Və dünyaya bağlanmamaq üçün iki doğru nəzər, yəni baxış olmalıdır ki, bu hasil olsun. Yəni birinci, النظر في الدنيا وسرعة زواليها. İnsan dünyaya Dünyanın necə sürətlə yoxa çıxmasına, fani olmasına, naqisliyinə və xislətinə, yəni aşağı olmasına, dəyərsiz olmasına baxmalı. Və ələmin müzəhəmə aleyhə və lhirs aleyhə və onun üçün yarışmağın və ona görə həris olmağın nə qədər ağrı verməsinə insan baxmalıdır. Və mən fi dəlikə minəl qusas və nəqas və lənkəd və bunda nə qədər sıxıntılar vardır. Və axiru zəlikə zəval və sonda da artıq yoxa çıxmaq və bunun bitməsi vardır və bitməklə yanaşı arxasınca da həsrət gəlir və peşmançılıq gəlir. Fətalibuha lə yənfəqqu min həmmin qablə husulihə və dünyanın arxasınca düşən onu əldə etməzdən əvvəl onda bir dərd, qəm, qüssə yaranır. وَهَمُّ فِي حَالِ الظَّفَرِ بِهِ İkinci dərd isə onu əldə edəndə yaranır. Və üçüncü isə itəndə yaranır. Üç halda. Həm əldə etməzdən əvvəl, əldə edən vaxtı və həmçinin o itəndə də yaranır. Və bu da baxışlardan birincisidir. Yəni insan dünyanın nə qədər sürətli getməsinə, yoxa çıxmasına və aşağı olmasına baxmalı. İkinci baxış isə insan ahirətə baxmalı. Ahirətin gəlməsinə. Yəni, elə bil ki, ölüm gəlir. Kullu ətin qarib və hər gələn yaxındır. Və həmçinin ahirətin davamlı olmasına insan baxmalıdır. Əbədi olmasına və orada olan xeyirli işlərin, sevincli işlərin nə qədər şərəfli olmasına və orada olanla burada olanın arasında nə qədər fərqin olmasına baxmalıdır. Necə ki Allah Teala buyurur: "Vel ahiretu hayrun ve abqa." Ahiret daha xeyirli və daha baqidir, daha əbədidir. Ahiret xeyirləri daha kamil və daimidir. Amma bu naqis, qırıq xəyallar isə yuxa çıxır. Fe idə təmmə lehu hədəni nəzəran. Əgər insanda bu iki baxış tamamlanarsa, həm dünyaya olan baxışı, həmçinin ahirətə düzgün baxışı və onda insan ağlını işlətməsinə səbəb olur, ağlını işlətməyə gərəkdir insandan və həmçinin onu xeyirli olanı, dəyərsiz olandan üstün tutmağa yönəldir. Və həmçinin buyurur, فَإِنَّ مَنْ اِسْتَعَدَ لِلِقَاءِ اللَّهِ اِنْقَطَى قَلْبُهُ عَنِ الدُّنْيَا وَمَطَالِبِهَا Əgər insan Allahla görüşməyə hazırlaşarsa, qəlbi dünya və dünya istəklərindən qırılar və nəfsində olan şəhvət alovu, ateşi sönər. Və axbətə qalbuhu ilə Rabbi və qəlbi Rəbbinə tərəf yönələr, müti olar. Və əkəfətəmmuhu himmətu aləllah və alə məhəbbə. Onun əsas dərdi, himməsi Allaha, Allah sevgisinə, Allahın rizasını üstün tutmağa yönələr. Və bu insanda başqa bir himmə yaradır və digər elmlər. Təkun nisbətu qalbi fiyə ilə dərl-əxirə kə nisbəti cismi ilə hədiddar. Artıq deyil, onun
qəlbinin axirətə olan nisbəti bədəninin bu dünyaya olan nisbəti kimi olar. Bədən kənə fi batni ummihi. Anası bətnində olduqdan sonra necə ki dünyaya gəlmişdi onun bədəni və burada da həmçinin onun qəlbi yenidən həqiqi olaraq doğulur. Necə ki onun bədəni həqiqi olaraq doğulmuşdur. Və kəmə kənə batni ummi hicaben li cismi an hadid dar. Necə ki deyir onun anasının bətni onun bədəni üçün bir örtük olmuşdur bu dünyanı görməsində və həmçində insan nəfsi, insan havası da axirəti görməsində qəlbi üçün bir pərdədir. Fəxurucu qalbi an nəfsihi bərizən ilədə artıq onun qəlbinin nəfsindən çıxaraq axirət diyarına yönəlməsi, onu görməsi elə bilir ki, onun bədəninin ana bətnindən bu dünyaya çıxması kimidir. Və hədə mənə mə yudkar an-l-məsih və bu da İsa aleyhissalamdan rəvayət olunan məsəl kimidir. Yə bəni İsrail, innəkum lən təlicu mələkut əs-səmai hətta tuulədu marrateyni. Ey bəni İsrail oğulları, yəni siz göyün səltənəsinə qalxa bilməzsiniz iki dəfə doğulmadıqca. Və ləmmə kən əktərun nəs ləm yuulədu hədil vilədə təniyə və insanların çoxu da bu ikinci Yəni, doğuş onlar üçün hasıl olmadığına görə və təsəvvür etmədiklərinə görə onlardan biri deyir ki, keyfə yulədur racul kəbir, əm keyfə yulədur qalb. Yəni, böyük insan necə doğula bilər və yaxud qəlb necə doğula bilər? Ləm yəkun ləhum iləyə himmə və lə əzimə id keyfə yəzim ələ şey mən lə yarifu. Yəni, artıq onlarda himmə olmamış, qətiyyət olmamış. Əgər insan bir şey bilmirsə, onda necə qətiyyət olsun? Necə onu təsdiq eləsin. Və ləkin idə kuşifə hicabul qaflə. Nə vaxt ki, insanın qəlbində qəflət hicabı açılarsa və artıq bunu təsdiq edərsə və onda bilər ki, qəlbi bundan sonra yenidən doğulur. Bundan nəzərdə tutulan odur ki, insanın Allahla görüşmək üçün doğru şəkildə hazırlaşması bütün salih əməllərin açarıdır. Bütün imani halların açarıdır. Və məqamətü səlikin iləllah və mənəlsə ireyhi minəl yəqadə və təvvə və linə və məhəbbə və rəcə və xəşə və təvfid və təslim və səl əməl qulu və cəvari. Demək, digər o dərəcələr, bu yolda gedənlərin dərəcələri, yəni ayıqlıq dərəcəsi, tövbə dərəcəsi, inabə dərəcəsi, sevgi dərəcəsi, ümid dərəcəsi, qorxu və təslimiyyət dərəcəsi və digər qəlb əməlləri hamısı buna bağlıdır. Fə miftəhu zəlik kulli sıdqutta, bunların açarı Yəni, insanın doğru şəkildə hazırlaşmasıdır Allahla görüşə. Vəl-miftəh biyədil fəttəhil əlim. Və açar da hər şeyi bilən Allahın əlindədir. Lə iləhə qayru, ondan başqa ilah yoxdur. İbadət haqqı olan məbud yoxdur və ondan başqa rəb də yoxdur. Başqa bir yerdə, üçüncü bir yerdə yenə İbn-i Qayyim rahiməllah arzunun qısa olması haqqında və onun nə qədər yəni qəlbinin islahı haqqında təsirindən danışır və buyurur ki, əmmə qısarul əməl və arzunun qısa olması fə huvəl ilm bi qurbir rahil və o da səfərin yaxın olmasını bilməsidir və həyat müddətinin sürətlə bitməsini bilməsidir və huvə min ən fəil umuril qalb və bu da qəlb üçün ən faydalı işlərdəndir. Fə innəu yəbəətu ələ muafəsatil əyyəm və intihazil furas. İnsan bunu bildiyi zaman artıq günlərdən istifadə etməyə, vaxtı qabaqlamağa çalışır. Necə ki, o bulud sürətlə keçdiyi kimi. Və mübadərətü dayyı sahafil əməl və yuthiru səkinə əzəməti ilə dəl bəqa artıq insanda şövq yaradır, əbədi diyara, qətiyyət yaradır və onun üçün hazırlaşır və səhlənkarlıq etmir, dünyaya bağlanmır və axirətə rəğbəti olur. Və yəqun bi qalbi idədə və mutaliətə qısarıl əməl. Əgər bunun üzərində davamlı olarsa, yəni arzunun qısa olması və onda bu dünyanın nə qədər fani olmasını ona göstərir, sürətli bitməsini və yerdə qalanın da nə qədər az olmasını. Yəni, bura qədər olanlar nə qədər tez keçmişdir və bundan sonra gələn də olduqca tez gedəcəkdir. Və ənnə qad tərəhələt mudbira. Artıq dünya arxa çevirmişdir və yalnız ondan necə ki, qabdan su töküldüyü kimi, o damcı qaldığı kimi az qalmışdır. Və ənnə hələm yəbqa minə illə kəmə bəqiyə min yəvmin sarə şəmsu alə rusil cibəl. Elə bir ki, günəş dağların başına çatmışdır, yəni az qalır, artıq batır.
və axirət isə davamlıdır, əbədidir. Və nə qad tərəhəl müqbilə, axirət isə yoldadır, gəlir. Baxa, cə əşrətuha, artıq əlamətləri gəlmişdir. Və ənnəu min liqaihə kə müsafir, xaracə sahibu yətələqqa. Və o da onu qarşılamaqda müsafir kimidir. Və onu qarşılamaq üçün yola çıxmışdır. Fə kullu minhə yəsir ləh, onların hər biri ona tərəf gedir. O da belə gedir, insan da gedir, axirət də ona tərəf gəlir. Və onların da qovuşması bir-birinə çox yaxındır. Və bu barədə gələn ayələr də, yəni kifayətdir. Bu barədə ayələr vardır və həmçin hədislər vardır. Hələ ki, bununla kifayətlənir. Allah tərəşdi bəxşdən tabulanlardan etsin. Və sallallahu aleyhi ve Muhammed və alə əlihi və sahbihi və sələm.